Məcburi köçkünlər bu gün Türkiyə səfirliyinin qarşısına toplaşıb aksiya keçiriblər. Onlar Türkiyədən Qarabağın azad olunması istiqamətində öz dəstəklərini istəyiblər. Bizim ixtiyarımız yoxdur saxlamağa. Siz nəyə görə yığışmısınız bura? Türkiyə səfirliyinə Qarabağ məsələsi ilə əlaqələri. Biraz bəhsəsiz danışın. Yəni artıq Ermənistan hökuməti bəyan açıq edir ki, açıq şəkildə ki, Qarabağ Ermənistanın tərkib hissəsidir, bizimdir. Bizim hakimiyyətdən də hələ kisəs çıxmır, Ali Başkomandanımız da şahidir ki, yoxdur. Biz Türkiyə səfirliyindən bizə kömək eləmələr, nə mənada ki, bizim 10 min Qarabağını seçib, onu təlimləndirib, hərbi döyüşü hazır eləyib, torpaqlarımızı azad eləmək üçün göndərməlidir. Sadəcə onlardan bizə təlim istəyir, bizim 10 min oğlu. Görək Türkiyə səfiri qəbul eləyir eləmək, bizə söz verir ki, bizim üçün qəbul eləmək. Bunun bir Raqib müəllimin fikrin alın. Qarabağın işğaldan azad olmağı, Azərbaycanın ərazi bütövlüyünün düzəlməyidir. Yəni, bu var bir geniş həyatında olacaq. İnşallah, biz gəlir istəyir ki, cənab prezidentimizin sayəsində olsun. Cənab prezidentimizin, müdafiə nazirimizin olsun. Kim? Kim? Qarabağ, mən öyrənmək sonra da bu torpaq üçün gəlmədim. Qarabağ, azadlığı, ərazi bütövlüyünü bərpa eləsə, yəni biz həmən adamın ömrünün şahımızı yürürlər. Türkiyə səfirinin qabağında yığışmaqda məqsədimiz bu hökumətin susqunluğu bizi gətirib bura çıxardıb. Bu erməni-Azərbaycan münasibəti ilə indiyənə kimi olan bu hadisələrə Azərbaycan hökuməti olaraq susqunluq göstərir. Heç bir münasibət bildirməyib hökumət tərəfindən. Ona görə də biz gəlmişik indi Türk səfirliyinə danışaq, Türk səfirliyinə müraciət eləyək ki, bizim müraciətimizi, bizim səsimizi Türkiyə dövlətinə çatdırsın. Türkiyə dövləti olaraq, Türkiyə xalqı olaraq qoyurlar bizə kömək eləsin. Da bizim bu hökumətdən heç bir kömək gözləməyimiz yoxdur. Çünki bu hökumət... Oğlumu qurban verdim, gəldim bu torpağa. Düzdür, bunlar incə detallardır. Çox dərin gecikmirəm. Ya Qarabağ, ya ölümü şuardan çıxardıb əmələ qoymaq istəyirik. Qarabağda yaranmış son durum hamıya məlumdur. Türkiyə dövlətindən, Türkiyə ordusundan, Türkiyə hərbisindən, Türkiyə cəmiyyətindən Qarabağ işğaldan azad olunması ilə bağlı dəstək istəyirik. Məqsədimiz ondan ibarətdir bura gəlməkdə ki, onlar bizə dəstək versinlər. Ümumiyyətlə, hazırlanmaqmı, silah yardımı, hərbi yardımı, təlim yardımı, müxtəlif mütəxəssislərin iştirakı ilə Qarabağdan olan məcburi köçkünlərdən, Qarabağlılardan, Azərbaycandan dəstək vermək istəyən bütün insanlardan ordu yaradıb Qarabağı azad eləməyimizdə Türkiyə bizə kömək eləsin. Məqsədimiz budur. Azad olunmamasının yeganə səbəb gəlir bu hökumət. Bizim əsas Türkiyədən istədiyimiz, xahişimiz oldu ki, bizim bir 10 min nəfər Qarabağlı içimizdən seçsin, oğullarımız var 50 minə qədər seçmək olar. Onu hərbi hazırlıq keçsin, təlimləndirsin, döyüşə hazır vəziyyətə gətirsin, gedək torpaqlarımız alar. Artıq Azərbaycan ordusuna əmir verən yoxdur. Heç sanki bunlara lazımdır. Biz torpaqlarımızı kimsəyə verəsidir. Türkdən başqa dostu yox. Nə yol olunsun torpaqlarımız alır. Bunu hər kəs bilir. Türkiyə dövləti olaraq öz nüfuzundan, öz hörmətindən istifadə edib bizə kömək eləsin. Nəcür ki, o vaxtı Nuru Paşa ki kömək elədi, bu torpaqlar azad olundu. Bakına erməni işğalından azad olundu. İndi xahiş edirik ki, xahiş eləmə fikrindəyik ki, indi bizə yəni köməklik göstərsinlər. Bu qədər. Azərbaycan ordusunda çox.